Gürcüstanda koronavirusa 57 yeni yoluxma halı aşkarlanıb və yoluxan insanların sayı 1830 nəfərə çatıb. Bu barədə məlumat hökumət tərəfindən xüsusi yaradılan stopkov.c saytında yayımlanıb. Sağalanların sayında da artım var. Daha 9 nəfər sağalıb və sağalanların sayı 1334 nəfər olub. 5882 vətəndaş karantin rejimindədir, 390 nəfər isə xəstəxana nəzarətindədir. 41 Gürcüstan vətəndaşı müalicə üçün xaricdən vətənə qaytarılıb. Koronavirus səbəbindən ölkədə 19 nəfər dünyasını dəyişib.